Qobustan rayonunda kütləvi zəhərlənmə baş verib. Şəhər sakinləri Elnur Şıxəliyev, Gülçiçək Şıxəliyeva, Məhəmməd Şıxəliyev, Könül Şıxəliyeva və Gülminə Şıxəliyeva sıçan dərmanından zəhərlənmə diaqnozu ilə kliniki tibbi mərkəzin toksikologiya şöbəsinə yerləşdiriliblər. Təbibin yaydığı məlumata görə zəhərlənən şəxslərdən bir uşaq hazırda əməliyyatdadır. Ata və ana digər uşağın vəziyyəti stabildir. Nəni isə zəhərlənmədən yox, qanda olan dəyişiklikdən beyin qansızması keçirib və rəhmətə gedib. Qeyd edək ki, ölən şəxs 64 yaşlı Şıxəliyeva Gülminə Gülbaba qızıdır. Faktla bağlı araşdırma aparılır.